Türksoy başkatibi və digər beynəlxalq təşkilatların rəsmiləri, türk dilli ölkələrdən gəlmiş nümayəndə heyətləri, Milli Məclisin deputatları, Azərbaycanda fəaliyyət göstərən səfirliklərin təmsilçiləri, görkəmli elm və incəsənət xadimlərinin qatıldığı möhtəşəm tədbir Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev və Şəki şəhərinin icra başçısı Elxan Usubovun tədbir iştirakçılarına təbriki ilə başladı. Daha sonra Türksoy'un tədbirini işıqlandıran jurnalistlerin mükafatlandırma mərasimi keçirildi. Türk dilli ölkələrdən gəlmiş musiqiçilər, o cümlədən Azərbaycanın tanınmış sənətçiləri mərasimi coşdurdular. Sonda tədbir möhtəşəm atəşfəşanlıqla başa çatdı.